Əziz və hörmətli mehmanlarımız, hamınızı xoş gördük. Gördüyünüz kimi verilişimiz biraz verilişimizi biraz gec başladıq bu gün. Və son neçə günün ərzində gördüyünüz kimi İran'da və ya Təbrizdə saatlar dəyişdikdən dəyişdildikdən sonra biz verilişlərimizi 9 yerinə saat 8-dən başlayırıq və 8-dən də davam edəcək. Demək ki, bizim verilişlərimiz saat gecə 8, yəni axşam 8 və Təbriz vaxtı 11-də qutar, 8-də başlayır və 11-də canlı yayımımız əlbəttə. O zamanda qurtarır. Bunun üçün bundan sonra verilişlərimiz olduğu kimi bu son neçə gün ərzində saat Təbriz vaxtı 8-dən başlayıb və 11-də də təxminən 11-də qurtarmağa çalışacağıq. Bu gün biz bir neçə mövzu haqqında danışmaq istərdik. O cümlədən İranda iqtisadi fəsad Ə, məsələsinə qayıdacağıq. Mehrayın 9-unda Azərbaycanın bütün şəhərlərində təzahüratlar elan olunur, olunubdur. Milli fəallarımızın və təşkilatlarımızın tərəfindən dəstəklər vardır. Onları oxuyacağıq və sabah isə bu haqqda daha çox danışacağıq Urmuğ ilə təzahüratlar haqqında. Bu gündə söhbət eləyəcək. Həmçinin bildiyiniz kimi Cənubi Azərbaycan Milli Azadlıq Cəbhəsi və ya ə, Milli Cəbhə ə, Cenevdə böyük bir heyətlə, nümayəndə heyəti ilə İnsan Haqqları Şurasında danışıqlar aparıbdır. Onun da videolarından və filmlərindən və şəkillərindən əkslərini sabah, yəni çeşənbə günü ikinci gün yaya yayacağıq. Onun üçün bugünkü verilişimiz əsasında Cənub Azərbaycanda olan hadisələr haqqında və Urmiya gölü haqqında və əlbəttə İran rejiminın nə qədər fasid olduğunu öz dillərindən izəh edəcək, saytımıza da qoymuşuq. Yaxınlarda Əhməd İnəcadın müavini deyibdir ki, e, Əhməd İnəcad qrupu e, rejimin içindəki e, fəsadin haqqında ifşagər eləyəcək. Əlbəttə bunlar danışacaq bir azdan hamısı qarşılıqlı bir-birini qorxudurlar ki, danışmasın o bir tərəf çünki o qutunun ağzı açılanda nə qədər Orda zibillik var, sülət töküləcək. Onun içində indi bunlar ə, 300 nəfərin ifşa gərisini qorxuzurlar və ya inci təhdid elirlər o biri tərəfdə, yəni Əhməd Ənəcadın müqabilində olanlar da 3 min milyard tömənin və ya 3 milyard dolların oğurluğunun tanışırlar ki, Əhməd Ənəcadın qrupu oğur reypdir. O, ki, bir fasid rejimin müxtəlif qollarının nə qədər oğru olduğunu, bunlar şükür olsun ki, artıq özləri açırlar. Onların dilindən olan məlumatları biz oxuyacağıq. Verlişimizin birinci hissəsini başlamazdən əvvəl Azərbaycan milli hərəkatının, azadlıq hərəkatımızın ən böyük, ən tanınmış, dəyərli şəxsiyyətlərindən biri bu gün biz xəbərlərdə oxuyuruq ki, həyatını dəyiştiribdir. Yəni və əslində İbrahim Cəfərzadənin ə, xanımının və uşağının ailənin uşağının adı Ayladır. Ə, dünyasını dəyiştirməsi təbii ki bir maşın və ya ə, yol qəzasında olubdur, təsadüfdə olubdur. Ə, biz öz növbəmizdə ə, İbrahim Cəfərzadənin xanımı Meina xanımın və ə, Mina xanım Kəhrubay Kəhrubay və ə, qızı onların qızları ailə Səfərzadənin dünyalarını dəyiştirməsini həm ailələrinə, Azərbaycan ailəsinə və milli faallarımıza təhliliyyət deyirik və bu önəmli ailənin xatirəsini ə, əziz tutaraq ə, bütün milli faallarımızın bu böyük ailənin ə, ki Azərbaycan hərəkətində böyük rol oynayıblar bu günə qədər rol, rol, rol oynamışdılar, böyük təsir eləmişdilər. Onların xatirəsini əziz tutmaqda heç kəs inşallah ki əlindən gələni əsirgəməyəcək. Bir daha İbrahim Cəfərzadənin, Mina xanım Cəhrubayının və qızları Ayla Cəfərzadənin xatirəsini əziz tutup ruhları şad olsun deyirik və ə, təbii ki milli fədadarlarımızın hamsının ürəyindən gəlir ki bu əzizlərimizin xatirəsini əziz tutmaqda böyük ə, tədbirlər görsünlər. Aa, bu dünya gördüyünüz kimi gəlib fırlanıb gedəndir. Zamanlar keçir, insanlar gördüyü işlərlə xatirələrdə qalırlar. Nə xoşbəxt ki, milli faallarımız vətən yolunda çəkdikləri zəhmətlərlə həmişə xatirələrdə qalacaqlar, o cümlədən İbrahim Cəfərzadə və onun möhtəram ailəsi. Dostlarına, ailələrinə bir daha təəssüf deyirik. Və əminəm ki, İbrahim Cəfərzadə ömrü boyu Azərbaycan yolunda çətdiyi zəhmətlər, gördüyü şikancələr və zindanda ağır gündə olduğu günləri heç bir zaman onlar üçün peşman deyil, və əksinə Azərbaycanın bu dərin oyanışını, güclü oyanışını həmişə olduğu kimi biz görmüşdük onun müsbət və ümüdlü gələcəyə bağladığı e, demək ümidlər həmişə İbrahim Zəfərzadənin ruhunu bizdən ayrılmağa imkan verməyəcək. Biz bu böyüklərimizin çəkdiyi zəhmətlərin nəticəsində millətimizin nə qədər oyanmasını, nə qədər iradəli və daha güclü haqqlarını tələb eləmək üçün hərəkətə keçmələrini şahid olmuşuq. Odur ki, İbrahim Zəhəb Cəfərzadənin cismi bizdən ayrılsa da ruhu həmişə bizimlə, yəni hərəkətlədir. Biz də bu hərəkətin içində olduğumuz, olduğumuz kimi danışırıq və İbrahim Cəfərzadələr Amin olublar ki, onların yolu Azərbaycan milli azadlıq hərəkatı davam edir. Amma verilişimizin bu qismətində mən istərdim həm də bir xoş xəbərlə sizlərin qulluğunuzda olum. Təbii ki, Cəfərzadə ailəsinin itkisi bizim üçün çox ağır bir xəbərdir. Eyni zamanda bir xoş xəbər də təşkilatların Azərbaycan təşkilatlarının, milli təşkilatların birlikdə Urmiya gölü haqqında birləşməsi və bəyaniyə verməsi. Və bəyaniyanı bu gün olduğu kimi mən oxumaq istərdim sizə. Cənub Azərbaycan milli təşkilatlarının Urmu gölü ilə bağlı birgə bəyanatı. Həm də bəyanat fars dilində yazılıbdır saytımızda da qoyulubdu bəyaniyə təşkilatı hərəkəti milli Azərbaycan dərxusu dərriyası Urmiya və ya Cənub Azərbaycan milli təşkilatlarının Urmu gölü ilə bağlı birgə bəyanəsi. Bir neçə təşkilatlar imzalayıblar, birləşiblər bu məsələdə və təbiiki görsə gözlənilir ki, bir çox Yəni ayrı milli faallar və ya dərnəklər, təşkilatlar da hamısı elə bu bəyanı imzalayacaqlar, dəstəkləyəcəklər. İlkin variantını oxuyuruq sizə. İlkin, yəni əlimizdə olan məlumatı oxuyuruq sizə və bəyanənin olduğu kimi oxuması, oxunması. Cənub Azərbaycan milli təşkilatlarının Urmuqölü ilə bağlı birgə bəyanatı. Cənub Azərbaycanda Urmuqölünün məqsəd yönlü qurudulması siyasəti Milyonlarla Azərbaycan türkünün öz tarixi torpaqlarından didərgin salınması, millətimizin bütün varlığının fars şovinistləri tərəfindən hədəf alınması aydın şəkildə ortaya qoyulur. Mütəxəssislərin nəzərinə görə bu gün Urmiqölünün bu vəziyyətə düşməsinə səbəb ol səbəb Urmiqölünə Axan çaylar üzərində tikilən çoxsaylı su bəndləri onların gəldiyi nəticəyə görə Urmu gölünün 2000 üzr istəyirəm mən bu cümləni bir daha oxuyum. Mütəxəssislərin nəzərinə görə bu gün Urmu gölünün bu vəziyyətə düşməsinə səbəb Urmu gölünün axan çaylar üzərində tikilən çoxsaylı su bəndləridir. Və ya su səddləridir. Onların yəni mütəxəssislərin gəldiyi nəticəyə görə Urumu gölünün 27 min illik çöküntülərinin araşdırılması sübut edir ki, Urumu gölü bu uzun dövr ərzində heç bir quruma təhlükəsi ilə üzləşməyib. Son illərdə onun qurumasının yeganə səbəbi Fars hakimiyyətinin apardığı məqsədli siyasətdən qaynaqlanır. Fars mərkəzli siyasi hakimiyyət Urumçölünü qurudulmaz qurutmaqla Azərbaycan türklərini öz ana torpaqlarında digərgin salmaq, onun milli və mədəni sərvətlərini öz xeyrinə istifadə etmək istəyir. Fars şovinizminin əsas siyasəti Azərbaycanı Azərbaycanın tamamilə məhv edilməsinə yönlənsə də Heç şübhəsiz Azərbaycan türkü bu irqçı və məhv etmə siyasətinə susmayacaq. Bugünkü şəraitdə öz haqqlarımızı əldə etmək istiqamətində milli iradəmizi bir bütün olaraq ortaya qoyub beynəlxalq hüquq, beynəlxalq hüququm dərdi imkanlardan yararlanaraq dinc etirazlar keçitmək və haqlı etirazlarımızı daha mütəşəkkil formada aparmalıyıq. Bu səbəbdən çıxış edərək biz Güney Azərbaycan milli təşkilatları olaraq Urmu gölünə axan çayların qarşısında tikilən su bəndlərinin açılması həbsdə olan bütün milli mədəni fəallarımızın qeydsiz şərtsiz və təcili azad edilməsi və ana dilinin rəsmi olması məqsədi ilə Azərbaycan milli hərəkəti fəallarının 9 mehərə etiraz çağırışını tam dəstəkləyirik və bütün millətimizi bu etirazlara katılmağa çağırırıq. Bəyanatı imzalayanlar Azərbaycan Milli Azadlıq Təşkilatı AMAT, Azərbaycan Milli Milli Dirəniş Təşkilatı AMDT, Dünya Azərbaycanlıları Konqresi, TAG, Cənay Azərbaycan İstiqlal Partiyası, GAYİB, Cənay Azərbaycan Milli Azadlıq Cəbhəsi, CAMAZ, Cənay Azərbaycan Milli Oyanış Hərəkatı, CAMO və Gunas TV-dir. Görüşümüz saat 17, yəni 5. Şəhərlərin əsli xyabanlarında görüşümüz saat 17 şəhərlərin əsli xyabanları və əlbəttə bəyaniyənin fars bölümünü də mən oxumaq istərdim farsçasını da mən oxumaq istərdim bəyaniyə təşkilatay hərəkəti milli azərbaycan də dərxususə daryaçə urumiə siyasət-məqrızani və əndi xoşgə xoşgənidən daryaçə urumiə və be təbəən کوچاندن اجباری میلیون ها آذربایجانی از موتن اجدادی خود بیانگر تهدیدی جدی و آشکار از سوی شوونیزم فارس بر علیه کیان و هستی ملت ما می باشد طبق نظر متخصصان سبب اصلی فاجعه موجود احتاس صدهای بیرویه بر روی رودخانه و مصیلهای منتهی به دریاچه اروپیه می باشد و بر اساس اعلان نظر همین کارشناسان کارشناسان زیست محیطی و تحقیقات آنها بر روی رسوبات باقی مانده از 27 هزار سال قبل اثبات می که دریاچه ارومیه در این مدت طولانی هیچ وقت با خطر خشک شدن مواجه نبوده است و دلیل اصلی و واقعی خشک خوشک شدن خشک شدن دریاچه در سالهای اخیر در نتیجه اجرای سیاست های شوونیزم فارس و مدیریت مغرزانی آبهای سطحی اعلام شده است. این در حالی انجام می گیره که حاکمیت مرکزگرای فارس با این سناریوی از پیش تر راهی شده قصد کوچاندن اجباری ملت ترک آذربایجان از سوی از سرزمین مادری و تاریخی خود و به تاراج بردن سروت های بیشمار ملی و مدنی را در سر می اگرچه سیاست اصلی شوونیزم فارس محو تمامی آذربایجان می باشد. بدون شک ملت ترک آذربایجان در قبال این سیاست راسیستی،, راسیستی حاکمیت فارس هرگز ساکت نخواهد نشست. در شرایط فعلی ملت آذربایجان جهت استیفای حقوق ملی خود با تمام وجود قدرت و اراده همگانی خود را به نمایش میگذاریم و مطابق با حقوق و قوانین بین المللی اعتراضات مسالمت آمیز و مدنی من را به صورتی کاملا متحد و متشکل ادامه خواهیم داد. در این برهی حساس و سرنوشتساز کنونی تشکیلات های حرکت ملی آذربایجان جنوبی خواهان باز شدن صدهای ایجاد شده بر روی رودخانه های منتهی به دریاچه ارومیه آزادی بدون قید و شرط همه بازداشت شدگان ملی مدنی آذربایجانی رسمی شدن زبان مادریمان ترکی و حمایت و دعوت به اعتراضات همگانی در سراسر آذربایجان جنوبی در مورخه نه مهر را اعلام می داریم کنندگان بیانیه تشکیلات آزادی ملی آذربایجان آمات تشکیلات مقاومت ملی آذربایجان آمدت جبهه آزادی بخش ملی آذربایجان جنوبی گما حرکت بیداری ملی آذربایجان جنوبی گمه گمات باشتن اول که JP Azərbaycan Milli Azərbaycan Cənubi Qamad, Hərəkət İdariyə Milli Azərbaycan Cənubi Qamoq, Həzb-i İstiqlal Azərbaycan Cənubi Qayb və Konqrey Azərbaycanian Cahan Daq və həmçinin Günas TV. Vədə-i Didar mə saat 17, xiyabanahayı əsli şəhərləyi Azərbaycan. Hər halda bu bəyanat təzə çıxıb və biz onu olduğu kimi oxuduq sizə əzizlərə. İbrahim bəy Cəfərzadənin indi bizə məlumat gəlir ki, dəfn mərasimi ee sentyabrın 27-si saat 10.30-da Xoy şəhəri Bilavar kəndində olacaq. İbrahim Cəfərzadənin dəft mərasimi bizə deyilir indi. Yəqin ki, telefondan deyildiyi üçün mən el olduğu kimi də oxudum. 10.30 27 sentyabr dəft mərasimidir. Hər halda biz yenə də bu günkü mövzuya qayıdırıq və bir məlumatı oxumaq istəyirik ki, Ə, Azərbaycanın milli faalları bu məlumatı çıxartmayıblar. Azərbaycanın milli saytları bu, bu xəbəri birinci dəfə yaymayıblar. Bu xəbər digər yandan və İran rejimininin saytlarından alınmış və gunassevirin saytına qoyulmuş bir xəbərdir. Xəbərinin başlığı belədir. Müavini siyasi dəftər Əhmədli Rəşad deyir ki, Əhməd ibn Cədad də ailəndə nəzdik ifşa gərək xahiş etdi. Bu xəbəri biz bu gün oxuyub və onun üstündə danışacağıq bir az. Və əlbəttə Urmiya gölü mərasimi, təzahüratlar haqqında söhbətlərimiz davam edəcək. Onun içində bu məsələyə qayıtmadan əvvəl başlamadan əvvəl Mən istərdim ki, məntəqədə gedən hadisələrin haqqında az çox hamının xəbəri var. Bir az daha onları gündəliyə gətirək. Və bu xəbər və Urmiya gölü təzahüratları məntəqədə gedən hadisələrlə nə qədər bir-birinə bağlıdır? Bir-birinə ən azı bağlı deməsək də təsiri vardır. Onların haqqında danışaq. Bildiyiniz kimi Ərəd baharı Yazmə ösümü Ərəb inqilabı Ərəb ölkələrində olan azadlıq və demokratiya hərəkətləri davam edir. Əlbəttə hamınız bilirsiniz ki, bir neçəsi müvəffəq olubdur. Misridə, Tunestdə, Libidə bir neçəsi çox şiddətlə davam edir. Yemende, Suriyada bütün bu ölkələrin ki adını çəkdik, hamsında bir diktator iş başında oturmuşdur. Bu hərəkətlər eyni zamanda diktatorluğa qarşı bir hərəkət sayılmalıdır. Ərəb baharı yerinə biz həm də diktatorluqla mühalifət İnqilabları da adlandıra bilərik. Və təbii ki diktatorlar dediyimiz diktatorlar sülala olaraq hamısı 30-40 ildir ki sistem olaraq millətlərin əleyhinə hakimiyyət də idilər. Mübarək Hüsnü Mübarək Sudanınki Libinin ki, yəni Mübarəkin Misri Qəzzafinin libisi və Abdullah Salehin Yemen və yənin ki, Beşar Əsəd və ondan əvvəl atası, dedəsi Hafiz Əsədin Suriyəsi. On illər boyu millətlərin qanını tökmüş, azadlıqlarını əlindən almış sistemlər. On illər boyu bu hakimiyyətlər məmləkäti-məmləkətlərini məhvolmaq üçün məmləkətlərində insan hüquqları ilə bağlılıq məhv etmək üçün əllərindən gələni ediblər. Fəsad və mafiya sistemi qruplar və bu sistemlər 10 illər boyu fəaliyyət elədikləri üçün inqilab olsa da illər çəkər millət həqiqi azadlıqlarına çatsınlar. Hər halda millətlər başlayıblar etirazlarını. Və əlbəttə ki diktator və diktatorluğun amilləri. Hər zaman bu məmləkətlərdə olan inqilabların narahatlığını çəkərək o inqilablarda mənfi tərəflər axtarıb onu şişirib qabardacaqlar. Biz bir dəfə televiziyondan danışdıq bu haqqda. Bir gün gələcək ki görəcəksiz. Qeyri-müstəqim və bir gün də gələcək müstəqim. Yəni birbaşa, dolayısı yollan əvvəl, sonra da birbaşa bu diktatorları dəstəkləyən dəstəhləyə, amma eyni zamanda azadlıqdan, insanlıqdan danışan ünsürlər və adamlar da çıxacaq meydana. Tələsməyin onu. Necə ki indi Saddam Hüseyni'nin sistemini qeyri-müstəqil dəstəkləyənlər var. Yadızdan çıxmasın. Necə ki Bu gün Əfqanıstanda gedən olayları elə ortaya qoydular ki, İran rejimi və onun amilləri çıq qeyri-müstəqim Talibanın o cinayətlərini dəstəkləyirlər. Qeyri-müstəqim Talibanın cinayətləri dəstəklənir. Mən mənə elə gəlir ki, əfrotağı bu. Bəli. Və həmçinin yadımızdan çıxmasın. Gün o gün olacaq ki görəcəyik də Qəzzafını da də dəstəkləyəcəklər. Həm də azadlıq, demokratik və zidd demokratisi və adinin və zidd imperiyalist şüarı ilə görəcəyiz. Niyə? Çünki bunlar məğlətə və səfsetə ilə azadlıq hərəkətlərini bir növ kölgəyə salmaq istəyirlər. Onu da görəcəksiz. Görürsüz indi yavaş-yavaş İranın o saytlarında. Amma daha açığını görəcəksiz. Biz bunu 1 ay, yarım ya 2 ay əvvəl demişdik. Yadızda olsa. Ki bir gün bunu görəcəksiz və görürsüz. Amma daha çoxunu da görəcəksiz. Bu gün İraqda olan hadisələrdən ki onun mənfi tərəfin yaranmasında İran özü çox böyük rol oynyıbdır. O qədər onu şişirdilər ki, Saddam Hüseyn yaddan çıxır. Yadımızdan çıxmasın. Əfqanistanda bu gün durum təbii ki, hamımız bilir, o qədər də yaxşı deyil. Amma hər halda hər halda ən azı ən azı Taliban zamanından daha yaxşıdır. Ən azı onu biz bilirik və 30-40 il Qəzzafinin 40 il, 42 il Qəzzafinin yaratdığı zülmün çarəsi bir gecədə devrim edib, inqilab edib, dövlət qurmaq deyil. Ondan sonra zaman istər. Təbii ki, indi Qəzzafidən də yazacaqlar, görəcəksiz. Və bunların hədəfi nədir? Bu yazılanın hədəfi budur ki, Amanlı o məmləkətlərə baxın. Görün vəziyyət nə qədər ağırdısa, nəticə qeyri-müstəqim bunu deyirlər ki, İrandakılar səssizi çıxartmayın. İranla hamsından yaxşıdır. Hədəf bud. Yəni biz biz açıq danışmışıq indiyəc. Və indi də elə açıq danışırıq. Onlar müstəmsü deyirlər. Biz deyirik ki, Mustafa'nı qoyun ortaya, millət bilsin nə deyirlər. Nə deyirsiz? oxuyacaq onların da məqalələrindən tələsməyin. Sıra gəlir. Kəramın da ata sağlamasın. Amma bununla birlikdə rejim bir mühüm siyasət götürübdür. Həmişə diktator rejimlər isteymaar gərirlər, istər xarici olsun, istər daxili olsun. İndi İran da daxili isteymaar var. Həmişə bir mühüm taktikdən istifadə ediblər. Millətin içində ümütsüzlük yaratmaq. O zaman ki bir millət ümütsüz oldu, məsələləri çaresiz gördü, o zaman istemar və ya diktator udub. Diktatorlar və istemarlar istəməzlər millət ümidlənsin. Çünki ümid olan millət ayğa qalxar, tələbini eləyər. Onun üçün bu tipli yazılarda millətdə bir növ ümüdsüzlük yaratmaq istər. Vəl oyun ki, o yazını yazanlar qaydılar, həmin diktatorların əleyhinə şüar da verərdilər. Amma məsələni elə qoydılar ki, millət desin, düzdür, pisdir bu rejim. Amma dey bundan sonra çarəmiz də yoxdur. Əlimizdən heç iş gəlməz. O yazıların, o taktiklərin əsas hədəfi bud. Deyərlər ölüm olsun cumhuriyyəti İslamiyə, amma oları deyirəm. Amma elə məsələni qoyadlar ki, millət fikrəsində çara yoxdur. Elə bunu qəbul eləmək lazımdır. Çünki ölüm olsun cumhuriyyəti şoarını vermə məsələ o taktikləri elə əvvəldən ifşa olar. Heç kəs alınmaz. O şoğarı verməklən əməldə Zumurislamının öz işi sayılır bu işlər. Zumurislamı çox dərin proyejərlə hərəkətlərdə, azadlıq hərəkətlərində, xüsusilə İranın içində, xüsusilə Cənub Azərbaycan Milli Azadlıq Hərəkatında Yol zaydırmaq istəyir, amma bu yol da zayan yol deyil. Biz panfarsizmin əleyhinə əvvəldən danışmışıq və panfarsizm deyəndə cumhurislamın ondan ayırmamışdı. Çünki cumhurislamı bu gün panfarsizmin idarə edən qoludur. Memləkəti idarə edən qolu cumhurislamdır. Bunu biz açıq danışmışıq. Cumhurislamıdan danışanda beyislam cumhuriyyətindən Məyar incə onun üstüstə qəbul elədiyi sistem, yəni panfarsizmidən paniranizmidən danışanda heç vaxt bunları bir-birindən ayırmaq mənasında görülməməlidir. Bunlar elə birdilər. Cümhurislamı panfarsistdir, panfarsizmin də cümhurislamıdır bu gün. Bunları bir-birindən ayırmaq mümkün deyil. Amma bunların qolları müxtəlif yerlərdə nüfuz eləyiblər. O cümlədən Azərbaycan Milli Azadlıq Hərəkatında fikirləyirlər ki, özlərinə bir səs sahibidilər. Getdikcən hər şey aydın olur. Bəşar Əsəd din siz diqqət eləsaz. İndi 6 ay yaxındı ki qan tökmələri davam edir. Bütün dünya yazda 1-ci gündən. Siz diqqət eləsəz, Cümhur İslamının rəsmi və dolayısı ilə olan saytları, qəzetləri, tribunları mümkün qədər bəşärəsətdən yazmaq istəmirdilər. Amma dünya yazdıqdan sonra bunlar da gördülər ki, yazmağa məcburdurlar. İndi yazırlar. İndi bəzən ağır şüarlar da verirlər. Beşarə Əsədə nəlehinə. Çünki dünya artıq onu deyir. İndi iş ora gəlib çatıbdı ki, Cümhur İslamı özü arxadan dəstək verir. Bəzən açıq dəstək verir Cümhur Bəşar Əsədə. 11 milyard dollar özlərinin müxtəlif qollarının dediyinə görə bura qədər Bəşar Əsədə mali yardım göndəribdir. Özlərinin qəbul elədiklərinə görə top tüfəng silah göndərirlər Cüm Bəşar Əsədə. Və Türkiyədə və müxtəlif yerlərdə tutulan silahlar sübut eləyir ki, İran tamamilə Bəşar Əsədin dalındadır, arxasında. Amma Cün Ərəb dünyasında bütün etibarlarını uduzdular, məhv oldular. Ona görə indi gəlib Bəşar Əsədə tənqid diləyirlər. Və onların o dolayısı yolları ilə Azərbaycan hərəkətini caydırmağa çalışan saytları Bəşar Əsədi, hətta Bəşar Əsədin cinayətlərindən də yazırlar. Çünki məcburdular. Dünya yazır artıq. Bizim sualımız budur, bəs niyə əvvəldə yazmırdınız? Fikirləyirdiniz ki, bu hərəkəti boykot eləməklə, məsələni ayrı yerə caydırmaqla mütəfəq olacaqsınız? Yox. Onun üçün də Məntəqədə gedən hadisələrlə birlikdə biz qaydırıq bu gün İran rejiminın özünün içindən sürüdüyünə bir baxış. Baxmaq istəyirik. Məntəqədə hadisələr azadlıq hərəkətinin bütün dünyada xeyri nədir? Çünki o hadisələr diktatorların əleyhinədir. Və bu məsələdə iki qrup narahat Biri diktatorlardan pul qazananlar dövlətlər daxil olmaqla biz deyirik özlərini çox məsumda göstərməsinlər. Diktatorlardan pul qazananlar əslində narahattılar. Bəzən dillərinə gətirdilər, bəzən də dillərinə gətirmədilər. Demokrat şoar versələr də biz ona inamırık. Bir qrup bunlardır. Biri də diktator məmləkətlər və diktatorlar və diktatorları dəstəkləyənlər. Yəni bir qrup pul cəhətindən narahatdır, bir qrup diktatorlar, diktatorları dəstəkləyənlər onlar da narahatdılar. Çünki onların da sırası gələcək. Hər yerdəki diktatorluq var. Bu gün vəlvələdəd. Narahat. Onun üçün diktatorlar bu tepli hərəkətlərin iki növ xətt tutublar özlərinə. Biri bir müstəqim birbaşa onunla müxalifət, biri də dolayısı yolla bu hərəkətləri yanlış bir hərəkət saymaq. Yadımızdan çıxmasın. Onun üçün qısa bir ara alırıq. İran rejiminın fəsadından danışacağıq. İranda fəsad, rüşvətxorluq, əxlaqsızlıq, əxlaq sıçılıq nə qədər köklənibdi, kök tapıb, rişə tapıbdır. Onun haqqında İran rejiminın bu dəfə riyasəti cumhurinin dilindən danışacağıq. Və sonra Urmiya gölü. Əsas söhbətimiz Urmiya gölü hadisəsidir. Urmiya gölüə etirazları. 5 dəqiqəlik aralırıq. Sizin bizimlə qalın lütfən. Söhbətlərimizin əslisi önümüzdədir, davam də edirik. Salam əziz uşaqlar. Mənim adım Urmu gölüdür. Mən Cənay Azərbaycanda olaram. Mən bu ölkənin axar baxarayam. Axar suların qovşağıyam. Mənəm Urmu gölü, Təbrizin göy gözü, Azərbaycanın özü. Mən ha, dünyanın ikinci böyük düzlü gölüyəm. Mənim dörd yanıma hündür dağlar dizilmiş. Mən millətimin gözəl yurdumuz Azərbaycanımızın ürəyiyəm. Millətim məni çox sevər. La belə siz gözəl uşaqlar tək. Bu göm göy üzümü qızıl qazlar da sevər, durnalar da sevər. Elə bil ki məni dünyada hamı sevər. Mənə çox-çox gözəl quşlar qonaq olar. Onlar köçəridirlər və mənim üzərimdə dincəlib ovlamaq üçün qonarlar. Dincəldikdən sonra uçub uzaqlara köçəllər. Məni isə heç vaxtdan çıxarmazlar. Yenə də vaxtaşırı gəlib üzərimdə ötüşər, mənimlə oynayır, oxuyurlar. Mən və quşlar çoxdan ki dostarıq. Uşaqlar Mənim çox gözəl insan dostlarım da var. Onlar elə çox vaxtı sizinlə birlikdə gələllər mənim çimərliklərimə. Mən də onlara qoşularam, birlikdə gülərik, oynayarıq, əylənərik. Mənim də könlüm açılar, qaldım sevinçlə dolar. Əzizlərim, mənim çox sevimli və dəyərli su heyvanlarım da var. Onlar balaca balıq kimidilər. Onların adları isə Artemiyadır. Onları mən özüm yetişdirmişəm. Mən olmasam o balaca gözəl balıqlar hamısı ölər. Mən onlara bağlıyam, onlar da mənə. Eh, azılsalar da məni sevməyənlər də var. Gözü götürməyənlər də var. Onlar məni çox incidirlər. Mənim çay deyə dağlara uzanan qollarımı kesiblər. Mənim su gətirən qollarımı məndən alıblar. İndi məni sınıqdırıblar və vücudumu çox arıqladıblar. Mənim kiçik balalarım, artmiyalar aclıq çəkillər. Mənim düşmənlərim məni qurutsa, artıq bura quşlar gəlməyəcək. Artıq insanlar və siz əziz balalar Mən ağuşa bilməyəcək və üzərimdə çimə bilməyəcəksiniz. Hələ Azərbaycan bu gözəl ölkəmiz çölləşəcək və duzlu bir yer olacaq. Yer duzları göyllərə sovuracaq, zəminləri duzlayıb və qurudacaq. Daha əkin biçin olmayacaq. Mən tək özümün fikrində deyiləm. Sizi də fikirləşirəm. Mən olmasam Artıq bizim gözəl Azərbaycanda bağlar quruyacaq. Meyvələr get-gedə azalacaq və yemək qıtlığı olacaq. Onda siz də aclıq çəkəcəksiniz. Mənim diri qalmağım üçün su lazımdır. Mənim sulu qollarımı Mənə yapışdırmaq lazımdır. Mən sizləri çox sevirəm. Mənnə dost olun. Məni saxlamağa çalışın. Mən sizinlə birlikdə oynamaq istəyirəm. Siz Azərbaycan balası, mən də Azərbaycan ürəyiyəm. Mən heç vaxt sizi unutmaram. Nə olar, siz də məni yaddan çıxartmayın. Mənim qollarımı mənə qaytarmağı tələb edin. Mən də sizə söz verirəm. Həmişə sizin olacağam. Həmişə sizi sevecəyəm. Siz mənim, mən də sizinəm. Sizi çox, çox, çox sevirəm. Mənim əzizlərim. Mənim adım Urumu gölü. Yaddan çıxar, çıxar. fakir dele Haray salır bile Silme gözün kara gile Göz yaşlarım döndersene Göz yaşlarım Bəli, bir daha xoş gördük əziz vətənlərimiz. Bu biz burada məsələ bu yazını print elədiyimiz üçün əgər səs gəlsə bir-iki bir sani bir saniyəlik bu səs həll olacaq. Bağışlayın əziz vətənlərimiz. Bəzi yazıları print elib oxumaq üçün əlbəttə biz vurmuşuq printeri. Gördüyünüz danışdığımız demək məsələyə qayıdırıq, məqaləyə qayıdırıq. Və bu məqalədə gördüyünüz kimi müavinin siyasi dəfə, dəftəri Əhməd İnecad deyir ki, Əhməd İnecad dər ayəndi nəzdik ifşagəri xahat kərtd. Yaxın gələcəkdə Əhməd İnecad ifşa eləyəcək bəzi məsələləri. Mən olduğu kimi məqaləni oxuyuram. İran nö saytları yazıbdır. Biz də say ə, saytımıza qoymuşuq. Siz özünüz də ə, şahid olun və ya hakim qazi olun. Məhəmməd Rıza Məhəmməd Cəfər Behdad müavin siyasi dəftər riyaset-i cümhuri az ifşağəri Məhmud Əhməd Necad əleyh-i kuruhi az muhafizəkaran kinətuz nə ayəndə-i nazdik xəbərdat. Əhməd Necadın ofisinin siyasi müavini Məmməd Cəfər Behdad. Yaxın gələcəkdə mühafizəkarların, kiyinəli mühafizəkarların əleyhinə ifşa eliyəcək diye xəbər verib. Ağay Behdad, Ruz-i 1 Şənbə 3 Şəhrivar. Dər Ruznamə-i İran, Orqan-ı Dövlət. Nevəşti ki Əfşagəri Əhməd Rəjad zamani xahat bud məsali nizam, poşti, səhni, əxirra, ki məsalih-i nizam pərdəbərdari az pəşte səhnə ittifaqat-ı axir-ı icazə midəd. Olduğu kimi belə oxuyuram. Sonra biz bunu məna ilərik mənası nədir? Tərcümə deyir ki Cənab Behdad şəhrivərin üçü yekənmə günü bazar ə, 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 birinci gün üzrəstərim yeçəmbə günü, yəni 6-cı e, gün cümartes. İran qəzetində, dövlətin rəsmi orqanı İran qəzetində deyibdir ki, Əhməd Necat o zaman ifşa eləyəcək ki, nizamın, sistemin məsləhəti pərdənin arxasındakı oyunlardan دانشمارا خبر برسن اجازه برسن به منشتی بهداد با افشاگری احمدی نژاد ای را به تماشا خواهیم نشست ادعی را به تماشا خواهیم نشست که از ترس انتقام جامعه در پناهگاه‌های امن خود نیز جایی نخواهند داشت فعلا زمان سکوت و və hədəf məndədir. Zənab Behdad yazır ki, Əhməd Ənəcadın ifşa gərəsi ifşa el etməsi, etmələri bir iddəni elə bir tamaşa etməyə oturdacaq ki, qorxuların, qorxularından, yəni millətin, toplumun intiqam qorxusundan Hətta öz pənahgahlarında və və ya sakit sakin yerlərində də otura bilməyəcəklər. Hələlik ağıllı skut zamanıdır. Muavenin siyasi dəftəri Riyaset Cümhuriyyət dairə başqa digəri azın yad daşdı, az yad daşdı xod, muntəqidan və müxalifan Muhafizekar Ahmedi Nejad da iddiəi müərrif etdi ki, mutaləbat nəfsani dər. Ahmedi Nejadın ofisinin siyasi müavini öz yaddaşlığında yazsında Ahmedi Nejada tənqid edənləri bir iddiə təhintir ki, onlar mutaləbat nəfsani yəni özlərinin tələbləri vardır. və bunun ayrı formasında desək şəxsi qazanclar üçün. Əhməd Əcətin müxalif idilər. Ən yadı başdı, 1 həftə pes az anki Ruznamə-i İran müxalifan-ı devletə təhdid təhdidkər Əhməd Əcəd 140.000 sənəd əleyh-i 314 məqamə Cümhuri İslamî ra muntashir qəhd get. Nəvişdədir. Əhməd Necadın müavininin dəftərinin və ya ofisinin müavininin bu yazısı bu yazısı İran qəzetinin İran jurnalının qəzetinin Ruznaməsinin bağışlayın. Əhməd Rəcadın müxaliflərinə qarşı bir yazı yazmışdı. O yazıdan bir həftə sonra yazıldı. Həmin İran Ruznaməsində yazılan, qəzetində yazılan yazıda deyilmişdi ki, təhdid olunmuşdu ki, Əhməd Rəcad Şumur İslamının 314 məqamlarına rəsmi məqamlarının rəsmi mənsublarların şəxslərinin əleyhinə 140 min sənəd hazırlayıb. 140 min. İn təhdidə Ruzname-i İran başdağayı göstərdiyi dəhdə be tor ki qruhu yas ya saytayı muhafizkar nevişdən Mərdun Beyin ifşağərləri ha əhternay nəxuan daşdı. Bu təhdid çox təsirli reaksiyonları var idi. O cümlədən muhafazakar muhafazakar saytların bir hissəsi demişdir ki, millət bu ifşa ifşağərlərə etinay eləməyəcək. Dori Tazi Tanishamiyan ham, və Hamiyan Ali Xamenei və Nazik Ahmad Rıza Vafeşay İhtilası 3000 milyard tomanı dar banke sadirat ez hem hafteye gözəştə ağaz çıxdı. Bu öz aralarındakı bu davalar Khamenei'nin tərəfdarları ilə Əhməd Rejad'ın yaxınlarının arasında Banke Sadiratın 3 min milyard tümen və ya 3 milyard dollar pulunun یل مسأح کنده محافظه کاران محافظکاران کاران منتقل دولت دهم ده میگویند که سه هزار میلیارد تومانی در صادرات ایران کشف کردند که نزدیکان احمدی نجات درن دست در آن دست دارند. احمد نجات و نزدیکان وینیز با رد این گفتها تهدید کردند چنانچه حملات به آنها ادامه یابد دست به افشاگری علیه 34 مقام Məran Dərru Əmuri İslamiy Xahənzad. Dövləti tənqid edən muhafizecilər deyirlər ki, 3 milyard tümən 3000 milyard tümən, yəni 3 milyard dollar pulun yeyilməsində Əhməd Ənəcadın yaxınlarının əli var imiş. Əhməd Ənəcad və yaxınları da bunu rədd edirlər və təhdid edirlər ki, Sözlərinizi davam etsəsiz, biz də 314 nəfər ayrı adamları ifşa edəcək ki, bu bir növ deməkdir ki, məsələni durdurun. Biz də yazmamışıq. Rejimin öz saytlarıdır. Və məsələ nədir ibarətdir? Məmləkətdə bir mafiya yaranıb. Məmləkətdə bir mafiya yaranıbdır ki, O mafiya öz içində indi davıya başlayıb. 7 Yedi 7-ni dağıtdıdı. Sal çap. Muhafizə qərar, yəni muha bu indiki muhafizəkarlar indi islah tələblərdən canlarını qutarıblar, düşüblər bir-birinin canına. Yadızda olsa Əhməd Necət birinci iş başına gəldiyində deyirdi ki, ifşa eləyəcəm. 6 il bundan əvvəl deyirdi ki, ifşa eləyəcəm. Mən iş başına gəlməyəcəm, ifşa eləyəcəm. 6 il keçdi. Bağışlayın. 4 il keçəndən sonra yenidən prezident seçkilərinə Rəis cümhurü Seç Riyaset Cumhurri seçkilərində və ya təbliğatında yenə də bu dəfə televiziyondan Əhməd Necat deyirdi ki, oğrular var, oğurları ifşa eləmək lazımdır. Amma heç bu günə qədər də ifşa eləmədi heç kəsi. Bilirsiz niyə? Sual soruşun. 6 il bir adam Rəis cümhurdur. Özdə bilir oğrular kimdir, amma deyir ifşa eləyəcəm amma eləmir. Bilirsiz səbəbi nədir? Bir fikirləşin, niyə eləmirlər? Bu ifşagərləri niyə eləmirlər? Niyə demirlər oğru kimdir? Bu yazıda mən demirəm. Heç kəs. Bu yazıda özləri deyir. Niyə eləmirlər? biz demirik. Özləri deyir ki, biz niyə ifşa eləmirik? Səbəb aydındır. Deyirlər ki, bizdə oğurluq. Siz də bizim oğurluğumuza söz deməyin. Desəs biz də sizi ifşa eləyərik. Ahiri bir səbəb yoxdur. Fikirləməyin ki, burada nə bilim icazə yoxdur, etika qaydalarına diqqət yox. Sadəcə burada Əhməd Necat başdı, bu dəfə özü yeməyə. İş başına gələndən yeyirdi də hamı da bilirdi. Amma Əhməd Necadın böyük oğurluqlarından birini o zaman ortaya qoydular ki, Əhməd Necad bu oğurluqlarla mafiyanın o birik qolunu işdən çıxartmaq istəyirdi. O zaman onlar dedilər, "Yo, bu bu qırmızı xət." ol yesən yə dinmirdik. Amma bizi kənara qoymaq istəsən, biz ifşa eləyəcək. Demək, Əhməd Ənejad yox, Əhməd Ənejadın müxalifləri əvvəl ifşa elədilər. Və burada söhbət 10 milyon tüməndən, 100 milyon dollardan, 100 milyon tüməndən və ya 100 min dollardan söhbət getmir. 1 milyon dollardan da söhbət getmir. 3 milyard dollar pul gəldi. Əhməd Necadın adamları bir də nemizə ilə, Rəhim Məşanın imzası ilə 3 milyard dollar. Bu bilisiz nə deməkdir? Bəra yakin ki biləsiz bu pul nə qədərdir? Mən onu deyim ki, Ermənistan dövlətinin büdcəsi 3 milyard dollardı. Dövlətin büdcəsi. Tamam Ermənistanı xəştən elən pul 3 milyard dollardı. İstəyisiz biləsiz ki, bu pul nə qədər puldur. Onu bilin ki, 3 milyard dolları 100 dollarlıqlarla saymaq üçün neçə il çəkər 10 nəfər otursun pulsa, pul saysın. Xəbəriniz olsun. Amma siz diyə bilərsiniz ki bu böyük bir rəqəmdir. İnanılmaz bir rəqəmdir. Necə olar dövlət bu qədər pul oğurlayır? Sizə bir ayrı bir məsələndə deyək. Məsələn, bu hələ oğurluğun neçədə birinin bir qismətidir. Məsələ təq 3 milyarddan qutarısı idi. Deyərdik ki, yenə də canımız cəhannam. Qoyun olsun 3 milyard yeyildi nə isə olmasa 100 milyardı da millətə verərlər. Əhməd Necadın adamları 3 milyard dollar. Yəni 3000 milyard tüməni oğur reyp var bangı sadıratdan və ayrı projələrdən bir də nə imzeyinə. Ərdəbildə Təbrizdə millət Aylardır bəzi idarələrdən pullarını almayıblar. İndi də Əhməd Rəjad yenə də görürsüz nə deyib? Deyir ki Qulaq asın sözə ha. Cenançi həməlat be anha idam e ya bad. Dəst bəfşağəri alayih 314 məqam də Cümhuri İslami xahanz lisə nə deməkdir bu? Deyər bura da ifşa eləyibsiz, bəs də durdurun. Nizamın xeyrinə deyil bu. Biz də açarıq ha. Cenan ce edame yabad. Mahim ifşa qəhini kərdi. Əgər deyər davam etsə bu ifşa gərilər, Əhməd Necat dinəleyinə, Əhməd Necat da hazırlayıb deyəcək. Nə zaman deyəcək? Heç vaxt. Oğurluqlardan xəbəri var Əhməd Nəcətin? Bəli. Niyə demir? Sün özü doğurur. Mafiyadır. Bir-birini ifşa etsələr nizam gedər. Görürsüz nədir? Deyir ki, İfşağeri Ahmedi Nəzad zamani xahat bu ki məsalih-i nizam perdebardari az pəşdə səhnəha səhnə ittifaqat axirı icazə midəd. Özdə biz demiriz bunu. Oxuduz millət, mən oxudum. Sizə də oxu dedi. Rejim özü deyir ki bu ifşağərlər yəni mafiyadan danışmaq nizamın əleyhinədir mənası budur. Eşidirsiz. Deyir ki, rejim mafyaidir. Mafiyanın da əleyhinə ifşa gər eləmək nizamı qat batırar. Ona görə danışmasaq yaxşıdır. Amma o biri tərəf El-Sehmir danışır. Çünki Əhməd Əmirzadə onları kənara sıxdıra bilər, mafiyanın o biri qolunu. Bu bu qol o biri qolunu kənara sıxdıra bilər. Onlar başlayıblar danışmağa. Bunun üçün bunlar da gəlib bir də deyirlər. Deyilər danışmayın, bizi danışdırmayın. Nizam çökər mafiyadan danışsaq. Çünki nizam özü mafiyadır. Bu onu demək istəyir. Belə bir zamanda biz qısab bu məsələni danışdıqcı, bir ara alacağıq bir azdan, bir 5-6 dəqiqəyə. Bir 10 dəqiqəlik, 8 dəqiqəlik aralacağıq ki. Bütün bunlardan biz görək Urmiya gölü hadisəsi necə bunlar bir-birinə təsirlidir əslə söhbətə qayıdacağıq. Rejimin fəsad olduğunu, fasid olduğunu özləri danışır artıq. Rejimin mafiya olduğunu özləri deyir. Biz biz ki demədik? Yazı onlarınki idi, biz də oxuduq, tərcüməledik. Sadəcə istəyirik deyək ki, bunlar pərdə altında bir-birinə nə deyirlər? Mənası nədir? Sizdən də eşidəcəyik. Amma bu sistem içə qurulubdu, artıq da çökür. Çünki da burada söhbət islah tələblər və ya reformistlərlə, o biri tər bir tərəfdən, o biri tərəfdə konservativlər və ya üsulgəralar arasında söhbətdən getmir indi dava. İndi dava gəlib hakim mafiyanın içinə. üsulgəraların içini hakim mafiya. Cömürislaminin hakimiyyəti ümumiyyətlə içindən başlayıb bir-birinə pol üstündə dav eləməyə. Bular artıq 3 milyard dollarlıq oğurluqdan danışırlar. Söhbət bu. Böyük, bu böyüklükdə faciədən gedir. İndi soruşa bilərsiniz ki, bu 3 milyard dolları Ney nə yeyirlər, hara parıqlər? Hardadır bu pullar? Biri budur əlbəttə. Çoxlu pullar gedibdir. Memləkətin qazancını bir tərəfdən, milli sərvətlərini o biri tərəfdən və fabrikaları, karxanalarını hamısını içə xususiləşdirirlər, bucurlar pulları yeyirlər. Burada söhbət 100 milyarddan gedir. 3 milyard deyil. 100 milyard dollardan söhbət gedir. Məmləkətin hər nəyini öz əllərinə keçirdiblər. Söhbət oradan gedir. Bu çürümüş sistem dağılmaqdadır. Bütün dünyada onu hazırdır. Gəlin görək biz nə etməliyik bu arada. Onun üstündə biraz ara alırəm bir məqalədən də biraz ordan-burdan oxuyacağam. bütün o məqalənin gələcəkdə haqqında danışacağıq. Urmi gölünə keçəcəyik. Aradan sonra bizimlə qalın.